Bax belə, reklam fasiləmiz də bitdi və söz verdiyim kimi studiyamızda çox dəyərli bir qonağımız var, artıq onu elan eləmişəm. Yenicə gözünü ovuşdurub bizə baxanlar varsa, biraz da ekrana yaxın əyləşim və artıq ayılma vaxtıdır. Çünki qonağımız çox dəyərli bir sənətkarımızdır, söhbət Azərbaycan Respublikasının xalq artisti, canlı sənətkarımız, canlı qarifeyimiz, dəyərli ifaçımız Flora xanım Kərimovadır. Sabahınız xeyir, bayramımız mübarək. Sizinlə bayram. Elimin, obamın, Azərbaycanımın bayramı mübarək. Xoş günlər görək. İnşallah. Flora xanım, bax, bayram sizin üçün digər günlərdən nə ilə fərqlənir? Flora xanım üçün. Ümumiyyətlə, bütün bayramlar da. Bütün bayramlar təbii ki, əhval-ruhiyyə ilə. Çalışıram ki, balalarım sağ olsun, millətin sağ olsun, xalqım sağ olsun, əmin amanlıq olsun. Təbii ki, hansısa bir siyasətimizdə irəliləyişlər olsun. O ümidlə yaşayıram, o günləri gözləyirəm. Demək istəyirəm ki, nikbin çalışıram, nikbin olsun. Bugün saat 3-də gecə oğul bayramı, bayramdan qutarıb dostlarımızın yanında idim. Gəlmişəm və 3-dən də düz gözüm yummamışam. 8-ə qədər. Ay maşallah. Valla, hə, evlatlarımla, onu ilə bir az danış, bunu ilə bir az danış. Evlatlarım da hamısı xaricdədir deyə. Ona, buna, hə, arxeyin gəlmişəm. Ay maşallah, ay maşallah. Tək ki, hər bayramı belə qeyd eləyək, Flora xanım, belə qeyd eləyəsiniz. Hamılıqla birgə. Və təbii ki, belə deyək də, biz tutaq ki, zərgərdən nə hədiyə gözləyərik, qızıl hədiyə gözləyərik, nə bilim, dülgərdən bir hansısa dəyərli bir hədiyə gözləyərik. Amma sizdən nə hədiyə gözləyə bilərik? Təbii ki, sizin gözəl səsinizi, gözəl ifalarınızı. İstəyərdim ki, bu bayram günündə xalqımıza öz hədiyənizi verir. Çox istəyərəm bir mahnını oxuyam İlxan müəllimin, İlxan Cəfərovun sözlərinə və musiqisi Elçin İmanovındır. Xudaya, orada xalqımıza əmin amanlıq arzusu ilə yazılıb bu. Xudayan, onunla başlamaq istəyir bu bayram. Biz də böyük məmnuniyyətlə dinləyərik və təbii ki, amin deyirik bütün gözəl dualara. Flora xanımın ifasını. Sizdir.
Bu cür güzel sözlerden sonra. Xuday, xalqımı qoru. Amin inşallah. Bu cür güzel sözler, bu cür güzel ifadan sonra yalnız ve yalnız amin demeye düşür bize Flora Hanım. İnşallah ki bu dediklerimizin hamısı, her birisi reallık olsun, gerçek olsun. İnşallah. Sözlere kulağı aslında doğrudan çok güzel, çok mənalı sözler var. İnşallah ki Allah Teala xalqımızın, milletimizin, ümmetimizin üzerine bilirsiniz, çok nəzərinə bu sözleri yaşamadan yazmak olmur. İlxan Məlim bu hadisəni 92-ci ildə olan başımıza gələn hadisə onun üçün təbii ki bütün xalqımız üçün böyük bir faciə idi deyə tək idi, səsimiz eşidilmirdi, qəribsilənmişdi. Onda o sözləri yazdı, mən oxudum o sözləri, tanış oldum onunla, o saatdə Elçin İmanova zəng elədim. Aman Elçin. Bu sözlərə can vermək bu sözlərə lazımdır. Can vermək lazımdır, canlı sözləri səsləndirib diriltmək lazımdır. Ve çok ürəyimci oldu. İfam hoşuma gelmir. Allah koysa bugün bayramdır diye ben bu mahnını, ifamı təzədən yazacağım. İnşallah Flora Hanım, inşallah. Tabii ki siz bir profesyonel insan kimi özünüz öz ifanınızı yok, hiç vaxt özümden razı duyurum. Elə o gözəl şeydir ay Flora Hanım. Əsas odur ki insan her zaman ancaq özündən narazı olsun. Diğerler koyundan razı olsun ama öz özündən narazı olsun. Ha, onda tərifliyim ben. Tabii ki siz tərifə layık insansınız. Tabii ki biz olanı deyirik. Ve bu olan da yalnız ve yalnız güzel sözlerden ibarətdir. Flora Hanım, ben bilen, yani ki maşallah Allah Teala size ömür versin. Bir çox gənclərdən daha çox aktivsiniz. Yani ki daim çalışırsınız, daim işləyirsiniz. Allah ağzınızdan eşitsin. Yox, yox. Ben bilirəm ki Flora Hanım'ın yeniliği var ve bu yeniliği hakkında məlumat verəcəyim. Serçeler haber verdi. Yok öyle Flora Hanım'ın özü haber verdi. Yeniliğim var. Aha. Yeniliğim, çok yeniliklerim olacak. Ancak Qaranquşun sezonu klip. Qorxumdan onu verin. Buyurun. Ki o kadar da yorulmuşam da, utanıram da, düz demeyen de adların sonra zeng edirəm. Üzür istedim. Yox, incimirlər. Xəsiyyətimdən belədirlər de, əlləriyle de üzür istedim. Sonra indi üzürsüz bugün güzel bir klip çekilib. Bilirsiniz, bu biografik bir klipdir. Orada hayatımın müxtəlif anları, kızımın uşaqlıq illəri, xoşbəxt ailə həyatımdan hansısa bir parçalar, tanışlarım, elə belə mahnının sədası altında unuduram. Aha, adım. Unuduram, yəni o qədər həyatımdan bezmişəm ki, hər şeyi unudub təzədən başlamaq istəyirəm.
rejissor deyim sizə. Aha. Müsahat. Vay. Xalidə Babayeva xanım. Rejissor. Operator, gözəl operatordur Elman Nəbiyev. Və çox razıyam. Hamısından razıyam. Və montaj eləyəni cavan oğlandı. Namik yox. Operatın Elman Nəbiyev dedim, hə, oğul. Güya məşq eləmişəm. Ay, oğul. Zvuk rejissor kimdir burada? Səs rejissoru. Yox, yox, yox. Rejissor Qardağan Babayevadır. Operator Elman Nəbiyevdir. Montajın sən Natiq Əliyev həyata keçirir. Bir nəfərin haqqında da danışmaq istəyirəm. O, prodüser. Aha. Öldürəcək mənə, əgər düz deməmişəmsə. Nigar xanım necədir? Onun mənim üstümdə çox böyük zəhməti var. Bunu ad günümə 23 iyulda hədiyə vermək istəyirdi. Və gözəl dalındı, ancaq mənim ucubatımdan bir az gec alındı. İndi o klip qoltuğunda söyləsin. Hara getdiniz? Mənim axı ikicə dənə klipim olub, ikisindən də çox razıyım. Birini Natiq çəkib, birini də Kənan. Kənan əmim. Kənan, hə, əmim. Orada çox razıyım. Biri də ki, Bakının gecəsi Natiq çəkib. İndi üçüncüdən də çox razıyım. Allah o birisi illəri də mənə. İnşallah, inşallah, Florxan. Əminik ki... Mən istəyirdim bir gün göstərsinlər, sən demə... Hə, bəzi texniki imkanları bəli, nəzərə almamışıq. Amma söz verir ki, siz ATV kanalda ekskluziv olaraq Flora xanımın yeni klipini görəcəksiniz. Mən anlamam ki, bu klipi səbirsizliklə gözləyən insanlar var. Çünki doğrudan da Flora xanım, bax, bir şey deyim, bəxtəvər mən bunu qeyd elədim, siz hələ burada əyləşməmişdiniz ki, həmin o bəstəkarın adını da çəkmək istəyirəm. Bu, Vüqar Cəmalzadədir. Dəfə ondan söhbətimiz də o demişdir ki, Flora xanımın Azərbaycan boyda adı var. Bu, elə-belə söz deyil. Çox sağ olsun, Vüqar. Təbii ki, sağ olsun. Onun dilindən bunu eşitməyə çox məmnunam, çünki Vüqar böyük bir səviyyəli həmi şəxsi... Keyfiyyətlər olan bir insan. Bəli, bəli, bəli. Bəstəkar, aranjman. Vüqar mənim çox mahnılarım aranjman eləyib, əlim üzümdə qalıb. Çox ondan razıyam. Vaxtı yoxdur ancaq. Gözəl insandı. Odur, yaşardı. Sonra cavanlar da var. Ancaq bunların arasında... Seçilənlər var. Qaş. Bəli, Vüqar müəllimi də buradan salınırıq. Onda bayramını təbrik edirik. Vüqar, bayramın mübarək. Bəli, əminəm ki, o da səhər tezdən oyanır. Mütləq və mütləq. Buradan da onu salınırıq. Qərbisi izləyirsə. Flora xanım, əgər sizə əziyyət olmasa, yenidən bir mahnı dinləmək istəyərdiniz.